Biz Cövdət Hacıyev adına 3 nömrəli 11-li musiqi məktəbinin şagirdləri, Mədəniyyət kanalının və Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin təşkilatçılığı ilə keçirilən Mən Dəstəkaram layihəsinə qoşuluruq. Azərbaycan əsərini sizlərə təqdim edirik. Biz də bu vətənin əsgərləriyik. Azadlıqdır mənə məlhəm. Səhərlərə doğru köçürəm. Səhəməti, əzmin ilə. Səadətli ordum. Ağdamımda, Xocalımda. Yalı gedək, əl-ələ biz. Zənci ilə Üzeyiri. Alqışlayaq, yad edək biz. Nurlu gözəl sabahlara.